bu kızın birinci uşağına anası baxır. Özü uşağı zadı baxan deyil. Mehmanın da ölüm xəbərini eşitdik. Bundan sonra heç bilirsən bu uşağın, bu ananın, bu kızın halı necə olacaq? Bu uşaq qalacaq bizim üstümüzdə. Heç fikirləşmirsən bunu? Amma mən fikirləşmişəm. Hər tərəfli fikirləşmişəm. 100 dəfə götür-qoy eləmişəm. Düşünmüşəm, daşınmışam. Əşi, Çinnaz özü mənə dedi ki, o, sən dediyin olmaz, həkim onu qadağan eləyir. Başa düş də, yəni olmaz ona eləmək. Həkim lazım bilməyib. Başa düşürsən? Başa düşsədən oğlum? Hə? Sən ki, Çinnaza qızım deyirdin. Könüldən ayırmırdı. Nə idi, nə oldu birdən birəsə? Kəmal. Bax, yenə də deyirəm. Sən bir tərəfli fikirləşirsən. Mən isə hər tərəfli fikirləşirəm. Hər şeyin bir həddi hüdudu var. Bizim o yaşımız deyil ki, indi duraq başqasının uşağına baxaq. Heç bunu fikirləşmirsən? Nəsə, Çimnaz gəlib burada qalacaq. Ən azı bir müddət burada qalacaq. Salam Kemal dayı. Sən haradasan Çimnaz? İşdən. İndiyə qədər hələ işdəsən? Neyim Kemal dayı? Qorxuram da. Tez bir taksi tut. Gəl bizə. Çimnaz, eşidirsən məni bala? Şey Kemal dayı, Həcər xalam. Sənə dedim ki, taksi tut. Gəl bizə. Yoxsa durub özüm gətirəcəm səni. Yo, sağ ol, siz əziyyət çəkməyin. Onsuz da mən sizə çoxla əziyyət verirəm. Yaxşı da, ona sözdür. Sən bizim uşağımız sayılırsan. Dur, gəl, gəl. Gözləyirik. İnç, Kemal dayı. İnanırsa o qədər, o qədər işim var. Onları bitirim, gəlirəm. Yaxşı, oldu qızım, oldu.